Simanda, bu yaşlı nənələrdir. Bizim Minara xan. Hə, Minara xan. Biz gəlmişik siz Simanda, ağsaqqal, ağbiçək. Hə, ağbiçək, ağsaqqal nənələri ziyarət eləməyə. Yəni biz bilirik ki, siz ziyalı insansınız. Kəndimizin seçilən, sevilən ağsaqqallarınız. Bunlar da həbsin ağbiçəklərimiz. Bizim də şərəf olar ki, sizin kimi insanların əhatəsində oturaq, sizin kölgəniz elə bizə bəsdir. İstədi ki, biraz öz haqqınızdan, nəvələriniz haqqında, neçə nəvəniz var, neçə övladınız var, neçə, hansı neçənci təvəllüdsünüz? Nəvələri sayramışam, incəsi nəvə, nəkincə sayılıyam mən. Allah uzun ömür. 20-dən yuxarıdır. Gəlin. Sən anamlarının nəticələri, 20-dən yuxarıdır. 3 dənə gəlinim var. 3 dənə gəlinim, 3 dənə qızım var, 3 dənə oğlum var. Onlar hamısı yerbəyir olublar. Onlar üçün bina, zat, hamısı bilmişəm, mən bilmişəm. Özü də mən sənətkar olmuşam. 66 il mən bu istalarda işləmişəm. O kəs hamısı məni tanıyır. Bəli, bəli, çox hörmət. Mən də heç kimə pislik eləməmişəm. Hələ belə gülmüşəm, oturmuşam onların yanında. Allah sizə də can sağı versin. Gəlməsiniz, bizi yad eləmişsiniz. Borcumuzdur. Bizi çəkilişə çəkirsiniz. Allah sizə də can sağı versin. Mənim gəlinlərim deyil, biri baxır orada. Tərifə tam gəlindir o. Tam gəlin, gözəl gəlin. Ozada nə deyib? Ozada nə deyib? Ozada, ozada hani var? Gələn deyib. Bakıya gidiyor. Aşkı ozada deyib. Ozada can sağı versin. Mənim oğlanlarıma can sağı versin. Amin. Onlar nəyinim, nəyinim deməsinlər. Bunlar hamısı mənim nəvələrim. Nəvələrim. Mən Kərbalaya getmişəm. 2011-ci ildə sentyabrda getmişəm mən Kərbalaya. Ömür versin, bizə də nəsib versin, biz də gedik. Hər şey kənara vermişəm, tarix təmiz. Mənim yoldaşım gedib rəhmətə. Allah rəhmət. 12 ildir gedib. Mən də belə özəkliyəm deyim, mənim də yaşım xeyrim var. Nə var, nə yaşdır ki? Hastiyənim mən işləmişəm, iş görmüşəm. Brigadir olmuşam, brigadir olmuşam, 12 ildir brigadir işləmişəm. Sahar brigadir. Dövlər üçün xiyar götürmək, zəkufçı, nə qədər verirlər, deyərlər, o vaxt. Orada işləmişəm. Elə-belə, iş bizə dağır. Beşar qala bilmir. İş görməsə mən ilərim. İş mənə cürə ələm. Dərək hər kəs işləsin. İşləmədim, düşə qabamda qaldım. Ya bir elə boş-boş yerə günü keçirdim. Allah sizə də can sağ olsun. Mənim də nəvələrimi, hətiqələrimi can sağ olsun. Mənim bu gözəl gəlinə də can sağ olsun. Allah onun qaynanası ilə can sağ olsun. Nə gözəldir, görün nəqə nəvələrin, qohumərin, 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 Çiçi al, bu, sen de danış, sen de danış. Gel bura, gel bura, gel bura. Kaçta, kaçta, yine kaçta. Bir de bak aşağıya. Çay bir dinle. Kaçta, nene, bu çay içi. Bana bu vakti, mam girgeli vakti işliyordum. Bana ordun da veriyorlar, devlet tarafında, esenli vakti. Bana ordun da veriyorlar. Bana kadarka maşin de veriyorlar. Bəli, bəli, 11 mənə padarka veriblər, Bəngəran stadionunda. Məni çağırıblar ki, sən nə üçün getməmsən, heç maşını getirməmsən. Dedim ki, mən bilməm. Dedə, haçar da biraz. Getdim, oraya dedim, mənim haçarım da, maşının haçarı oradadır. Asıblar, maşın da qalıb. Oturdum, ona getirdim eva. Mən dedim, şoförəm. Şoförəm, məktəbədə oturmuşam, Bakıdə oturmuşam. İndi adam evdə oturur. Maşın da gəlir, qırağa da gəlir. Mən oxumuşam, zəhmət çəkmişəm. Maşallah, Taha görürəm ki, orada illəri də bilir, sizdən yaxşı bilir. Maşallah, Taha pistirsən. Babanın bütün məlumatları bilirsən. Allah mənim canımdır, cigərimdir. Allah bilir. Allah sələm mənə o qədər ömür versin. Amin. Onun köyü görürəm. Amin, amin, amin. Taha eşitdir. Bugündən etibar nəzərə alın. Nəzərə alın, babam. Bu çox olur, bu dövlətlərə çox olur. Eşit inşallah, eşit inşallah. Mən akim, mən dostum. Ha, cünəm. Evimiz işləri bu. Sizin evdə o nə qədər var, istəyir, hamısından görmüşəm.
Dayı xanınız mənə dinmədi, dedi, mənim qızlarımı adımı qoymuşsan, onlar da mənim qızım. Bəs nədir? İndi həmin qismətə bax. Bax, vali, siz o evdəyiniz, indi gör necə qismət gətirib ki, mən sizin evə gətirib. Onu ilə mən çökmüşüm. Bu evi hamısı mənim alımda, üstələrdə. Yuxarı ilə, kürmü, zadi, hamısı, hamısı. Soruşa da, o xan gəlində, soruşa da gəlində. Xan gəlində, nəyə görə? Allah bizə də belə şəhər qismətə nəsib, dur, xan gəlində. Allah mənim atasına da can sağlar versin, anasına da can sağlar versin. Mənim qumumdur, Xuşabandımdır, İnara xanım. O, mənim qudamdır. Mənim baldızımdır, mənim baldızım. Mənim baldızım, bəli. Mənim baldızımdır, mənim baldızım. Sizə də can sağlar versin, bizi çək. Çox sağ ol, çox sağ ol. Sağ olun, siz də zəhmətkəş. Yox, zəhmətkəş.